Nazirlikdən əhaliyə xəbərdarlıq. Bu gündən diqqətli olun. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Bu gündən etibarən Azərbaycanda 40 yaş üzərində olan vətəndaşlar vaksinasiyaya cavab olunacaq. Bu yaş kateqoriyası üzrə vətəndaşların peyvənd olunmasına start veriləcək. Hazırki dövrdə ölkədə koronavirus infeksiyasına qarşı 482.664 nəfər peyvəndlənmə prosesində iştirak edib. Vaksinasiya bütün rayonlarda uğurla davam etdirilir. Xatırladaq ki, Azərbaycanda vaksinasiya prosesinə yanvarın 18-dən start verilib.